Azərbaycan icmasının birgə təşkilatçılığı ilə bu gözəl tədbirimizi açıq elan edirik. Əziz qonaqlar, xoş gəlmişsiniz. Açıq, qrup damı iki dənəndə keçəydim. Bir eləydim qızıl evin başından, yol tutaydım cəvizlinin tuşundan. Dastan yazıb torpağından, daşından, ay səsi göy gəcəldən keçəydim. Adlayaydım aşırımı, gədiyib, Şah Abbas'da bir asaydım hediye. Azərbaycan icması adlanan qurum müddət ərzində Ermənistanla tutulmuş Azərbaycanlıların milli qayıdışının müdafiəsi ilə məşğuldur. Qərbi Azərbaycanlılar illərdir Ermənistanla tutulmuş Azərbaycanlılar həm özləri, həm də başqaları tərəfindən tatil olunmuş, həm də Qərbi Azərbaycanlılar adlandırılırlar. Qərbi Azərbaycanın düşmanın hadisi özünün müsbət əsas qurumdan müqəyyələrində heç bir siyasi ərazi siyasi mənası təsdiqdir. Qərbi Azərbaycanlıların müfaqiyyəti həyat hikayəsinə daxilində nəzər salar. Azərbaycan xalqı son 3 ərzində silahlı münaqişələrdən işğaldan Lakin Heydər Əliyev ikinci dəfə hakimiyyətə gələndən sonra sözsüz ki, bu sahədə də mühüm addımlar atıldı, həmən deportasiyalara bir qiymət verildi. Bu istiqamətdə müəyyən işlər aparıldı, çox çətin bir dövrdə bu işlərə start verildi, hüquqi qiymət verildi, müzakirələr aparıldı, beynəlxalq hüquq normalarına uyğun ermənilər tərəfindən görülən bu işlərə çalışıldı ki, dünya tanısın, amma sözsüz ki, hamımız şahidi olduğu iki standartlar buna imkan vermədi. Çox təqdirə layiqdir ki, Qərbi Azərbaycan icması bu sahədə həddindən böyük işlər görür. Bu da sözsüz ki, vaxtilə Heydər Əliyevin qoyduğu həm ateşkəslə bağlı olan siyasət nəticəsində ordunun gücləndirilməsi, iqtisadiyyatın gücləndirilməsi, həm də soyqırım baxımından, Qərbi Azərbaycanlıların deportasiya baxımından aparılan işlərə, müəyyən irəliləyişlərə əldə etməyə imkan verildi. Bunu biz sözsüz ki, bugün 2 gündə dünyaya sübutləmə istiqamətində işlər aparılır. Cənab Prezidentin tapşırığına əsasən hər bir vətəndaş, hər bir məmur, hər bir dövlət qurumu və yaxud da ki, sahibkar bu işlər əlindən gələn əsirgələməlidir. Çünki həqiqətən bizim dədə-baba yurdumuzdur. Mən deyərdim ki, Azərbaycançılıq fəlsəfəsinin, Azərbaycan genofondunun və genetik kodlarının dünya ölkəsi sütunlarından biri məhz Qərbi Azərbaycan ərazilərindən bağlıdır. Bizim orada milyonlarla insanımız yaşayır. Bugün biz növbəti dəfə Qərbi Azərbaycana qayıdış ideyasının işığına toplaşmışıq. O ideyanın ki, təməli Ulu Öndər Heydər Əliyev tərəfindən hələ 1970-ci illərdə qoyulub və bu il Cənab Prezident İlham Əliyev tərəfindən çox böyük uğurla davam etdirilir. Ben inanıram, ben tam inanıram ki, her şey adalet namına değişecektir bu ülkede. Azerbaycan halkının beda vəziyyəti onun feyline değişecek. Ve mütləq siz gələcəkdə hələ gedib öz gözəl gökə torpağını da görəcəksiniz. Öz doğma dağlarınıza, bulaqlarınızı, çaylarınızı da görəcəksiniz.